Bunların işi, gücü ancak milletten neyse uğramaqdır. Virustan mübarizə üçün fond yaradı. Siz bir vətəndaş kimi bu fonda məsəl pul keçirmək fikrindəsizmi? Ya keçirsəz nə qədər keçirərsiniz? Valla imkanım olsa eləyərəm, amma imkan daxilində də. İmkan olsa hamam borcudur. İmkanım yoxdur. Sizcə belə vəziyyətlərdə əsas yük vətəndaşın keçirəcəyi ianəyə mi qalmalıdır, yoxsa hökumət təminatına? Vətəndaşlara kömək eləmək lazımdır da. İndi günəmuz işləyənlər var ki, onlara kömək lazımdır. Baxın, biz işlədiyimiz yerdə bizim maaşlarımızı vermədilər, pulsuz, parasız bıraxdılar evə. Niyə? Deyir, fon da köçürdün. Fon da məcburi köçürdülər. Bizə dedilər, gedin evinizə. Nə vaxt pul yığılacaq, təzən sizə maaşını verəcək. Buyurun. Maaşınızı fonda verdilər. Bəli, bəli, bizim yox, ey, bizim yox. Belə mənim kimi minlərlə, on minlərlə insan var. Budur. Budur, vəssalam. Bunların işi, gücü ancaq millətdən nəyisə uğramaqdır. Bunlar zaten uğurluq üstündə gəliblər. İnşallah uğurluqla da gedəcəklər. Yox, o qədər imkan vermiş. Xeyr. Açığı fondun da yaradılmasını o qədər mənalı saymıram. Çünki bu dövrlərdə adi insanlar yox, dövlət vətəndaşlara kömək etməlidir. Nəinki vətəndaşlar dövlətə. Yox, ümumiyyətlə işimiz bağlanıb, indi işləmir hal-hazırda. İşləyən vaxtım olsa da eləyə bilərdim. İndi hal-hazırdakı vəziyyətdə yox. Koronavirusla bağlı. Ümumiyyətlə, mən fikirləşirəm ki, Azərbaycanda koronavirus yoxdur. Nəyə görə səbəbini sizə deyim. Allah o qədər ədalətsiz deyil ki, bizə eyni anda iki virusu versin. Bizim zaten virusumuz var da, biz onunla əlləşirik. Mən şəxsən iki uşaq atasıyam, özüm kirələrdə qalırım. 250 manat kirə ödəyirəm. Hal-hazırda işi dayandırıblar, qalmışıq küçələrdə. İndi özümüzə bir fəhləliyiz, iş axtarırıq ki, görək nəyini balamıza bir tikə çörək apara bilirik. Qaldı ki, fond məsələsinə. Biz nəyə görə fonda pul köçürməliyik? Əgər bunlar dünya ilə əyaqlaşırlarsa, həqiqətən də bu virus dünyada varsa, qoy elə dünya təcrübəsindən götürüb vətəndaşlara bunlar yardım eləsinlər. Bəs dövlət nədən ötürüdür, hakimiyyət nədən ötürüdür? Əgər bir övlad atasından, ailədə atasından asılıdırsa, bütün bir cəmiyyətdə dövlətdən asılıdır. Dövlət də cəmiyyətin atası sayılır. Buraxın, qoyun onlar bizə yardım eləsinlər. Nə bilim, valla, mən elə çox maaş almıram axı, az alıram mən. Ancaq çox alsam həkim eləyərəm, nə eləmirəm ki? Maaşım azdır deyə mümkün deyil.